Salam, CBC Sportda start proqramında günün startına başlayacağıq. Bu dəfə isə qonaq Emin Abbasov olacaq, daimi belə deyək, ekspertlərimizdən biri, şəhçimiz Emin Abbasov. Emin, səni də salamlayıram, xoş gəldin səhər-səhər. Əvvəl mən xatırlatmaq istəyirəm bizim hörmətli tamaşaçılara ki, bugün CBC Sportun proqramında nələr var? Qızıl set var, axşam saat 8-dən etibarən CBC Sportda voleybolun həvəskarları proqramı izləyə bilərlər. Ürfan Məmmədlinin təqdimatında yeri gəlmişkən olacaq bu veriliş və verilişdən dərhal sonra isə Türkiyə Kubokunda 4-1 final mərhələsində Akhisarla Başakşehir qarşılaşacaq və həmin qarşılaşmanı da CBC Sportun efirindən izləyə bilərsiniz. Biz isə keçək gündəmdəki mövzuları müzakirə eləməyə, hansı ki dünəndən etibarən artıq ciddi müzakirə mövzusudur. Hətta biz bununla bağlı Emin də müəyyən araşdırmalar apardı. Söhbət nədən gedir? Söhbət ondan gedir ki, bizim klublarımız Avrokuboklara vəsiqə qazanacağı təqdirdə Sumqayıt, Zirə və Inter də hətta daxil olmaqla sifariş olaraq, stadion olaraq Dalğa Arenanı seçiblər. Və Interlə Zirənin də oynayacağını nəzərə alsaq Avrokubokda, yəni belə bir ehtimal nəzər alsaq, o zaman ikisinə də bir stadion düşür, Dalğa Arena. Yox, ehtimal kimi götürsək, Sumqayıtı da gərək vurğulayaq, çünki Inter artıq qarantiliyib Avrokuboklara vəsiqəni böyük ölçüdə. Amma dördüncü vəsiqənin kimə çatacağı hələ bəlli deyil. Zirə kimi Sumqayıt da namizətdir, Neftçi də namizətdir, hətta Kəpəzlər yazı cəhətdən öz şanslarını itirməyib. Amma burada məsələ nədən gedir? İki komanda, lap üç komanda, lap dörd komanda olsun eyni stadiona öz namizətliyini verə bilər, amma reallıqda vəsiqə cəmi iki dənədir yəni bir stadiona. Çünki ya Zirə oynamalıdır, ya Sumqayıt və ya Neftçi. Deyək ki, Neftçi oynasa böyük ehtimalla Baksel Arenanı seçəcək, orada oynamayacaq. Mən sadəcə bir araşdırma apardım, niyə Inter klubu öz meydanında yox, Dalğa Arenada oynamaq istəyir və klubun mətbuat katibindən mənə belə bir cavab verildi ki, sən demə əvvəldən bu barədə müzakirələr gedib və lisenziya verilməyib Interin stadionda, çünki oranın olan o süni örtüklü qazanın vəziyyəti heç də qənaət bəxş deyil, o standartlara cavab vermir. Ona görə ondan əvvəl necə verilirdi? Ondan əvvəl Inter oynayıb Avrokuboklarda oynayıb, bəliyəmiş, cavab verib, amma ondan əvvəl durum demək ki, yaxşı idi. Çünki Inter mətbuat katibi Səboy Məmmədovun mənə verdiyi məlumata görə bu lisenziyanı, deyək ki, bu icazəni bir qədər əvvəldən verirlər və Inter sən demə hətta lap əvvəldən artıq bu stadionu seçibmiş və lisenziyalaşmada bilirsiniz 5 meyar var və o 5 meyarın içində idman, infrastruktur, klub, maliyyə və hüquq meyarları yer alır. Yəni, bütün bunları təmin eləmək üçün stadionu göstərmək lazımdır. Amma burada bir xüsusi məqam da var. Ehtiyat stadionu da göstərilə bilər. Amma lap dərindən baxsaq, iki komandanın bir arenada oynaması elə bir faciəvi bir şey deyil. Ötən mövsüm bizim üçün bir nümunədir. Həm Neftçi, həm Qəbəli öz maçlarını Baksel arenada keçiriblər. Burada müxtəlif variantlar mümkündür. Bir komanda evdə oynaya bilər, digəri səfərdə və ya müxtəlif günlərdə oyunları qəbul edə bilərlər. Eyni stadionda məncə elə bir ciddi problem olmayacaq bu məsələdə. Hər zamanki kimi klublarımızda daim stadion problemi olur. Amma baxın, artıq AFFA bununla bağlı qərar verib, növbəti mövsümdən, səhv eləmirəmsə, 12 stadion örtüyü dəyişdiriləcək və o örtüklərə xidmət, deyəsən, mən bildiyim qədərilə AFFA tərəfindən aparılacaq və bu o deməkdir ki, artıq bizim misal olaraq göstərək Baksel arenanı, Baksel arena kimi, Dalğa arena kimi o örtüklü qazonlarımız olacaq. Qazonlar düzəlsə, mənə elə gəlir ki, həm baha başa gələn ilə qazondur. Onun nəinki təmin olunması, həm də saxlanılması böyük bir maliyyə vəsaiti aparır. Bu alınsa, digər xırda-xuruş məsələləri həll eləmək olar arenalarda. Bu baxımdan ümid edirəm ki, artıq növbəti qarşıdakı mövsümlərdə daha belə problemlər olmaz. Amma sanki, məsələn, mövsümün müəyyən bir hissəsində, ya da ki, belə deyək də, Avrokuboklar dönəmində, yay fəsli dönəmində, adətən tez-tez rast gəlirik, stadionların o törtündə müəyyən problemlər yaranır. Yəni, hər şey yaxşıdır, sanki düzəlir, stadionların o örtüyü dəyişdirilir və müəyyən müddət sonra ya baxımsızlıqdan, ya bilmirəm, yəni hər halda mütəxəssislər daha yaxşı bilərlər, stadionun o örtüyündə yenidən problemlər olur. Məsələn, Qarabağın stadionunun da Azərsunda, misal üçün gətirək də, yəni problem var, indi Tofiq Bəhrəmovadın Respublika stadionunda keçirirlər maçlarını. Yəni, müəyyən ara sıra bu problemlər hələ də yaşanır. Sənin bax bu sualın məni illər əvvələ qaytardı. Yadımda da elə Qəbələnin stadionları yeni tikiləndə həmin qazonlara xidmət edən İngiliz
həmin mütəxəssislə bir söhbətim olmuşdu. Hətta mən də ona sual verdim ki, axı bizdə sanki iqlim yol vermir həmin o qazonların yaxşı saxlanmasına. O deyir, yox, belə deyildir. Mən sizin iqlimi haradasa Londonla müqayisə eləyə bilərəm. Bizdə orada deyir, biraz yağışlı keçir qış və yay sizin qədər isti deyil. Amma ümumi götürsək, bir oxşarlıq var. Və hətta mənə misal gətirdi ki, necə ola bilər ki, Səudiyyə Ərəbistanında elə qızmar günəş altında, Ərəb əmirliklərində belə qazonları saxlaya bilirlər, Azərbaycanda yox, bu biraz doğru yanaşma deyil. Sadəcə mənə elə gəlir ki, bu məsələdə bir qədər də təcrübəsizliyimiz öz sözündür. Və ötən mövsümün əvvəlini xatırla, həm Qarabağın arenası, həm Baksel arena, həm Qəbələnin o törtüyü sıradan çıxdı və total belə bir problemlə üzləşdik. Amma yenə deyirəm, bu elə bir məsələdir ki, ilbəli yəqin ki, biz də öyrənirik, ilbəli həmin o mütəxəssislər cəlb olunur. Bizdə üzdə olan bu dəqiqə mütəxəssis həmin Qəbələnin ingilis mütəxəssisidir və mən bildiyim qədəri ilə digər klublar da zaman-zaman onun xidmətindən yararlanırlar. Bu təcrübədir, bu bir yoldur, bunu keçirik. Amma keçərkən də çalışmalıyıq ki, belə səhvlərlə az-az üzləşək. Amma burada bir xüsusi detal nədəndir? Yəni, elə olur ki, hiss eləyir mütəxəssis ki, arena, deyək ki, zədələnə bilər həmin o törtüyü. Ona görə tövsiyə verir ki, yaxşı olar ki, burada oynamayasınız. Və iki stadionu olan Qarabağın, indi Tofiq Bəhranov da onların icarəsindədir, onların sayılır hal-hazırda. Ola bilər ki, riskə getməmək üçün arenanı dəyişirlər. Bu, əslində, alqışlanası bir məqamdır. Bir var, yükləsən stadionu, elə bir hala gəlsin ki, onun bərpası bir ay vaxt aparsın. Bir var, bir həftə 10 gün fasilə verəsən, amma həmin o 10 gün içində həmin, deyək ki, o problem aradan qaldırılsın. Mən maraqlı sadəcə, məsələn, tam İngiltərəni misal gətirir. İngiltərədə necə olur? Məsələn, orada daimi Premier Liqada oyunlar gedir. Hətta, məsələn, bizim klublar qış fasiləsinə çıxanda belə, onlarda yeni ildə də bunun əslində mənə görə çox sadə izahı var. Birincisi, mən bu yaxınlarda Qəbələ futbol klubunun, deyə bilmərəm rəsmlərindən hansı biri idi, amma belə bir açıqlama vermişdi ki, bizim o qazonların illik xərci 100 min dollardı təxminən. Yəni, kifayət qədər bir maliyyədir Azərbaycan klublar üçün. Təsəvvür eləyən elə klub var ki, büdcəsi heç 500-600 min manatdır. Burada bir arenaların saxlanmasında 200 min manat vəsait xərclənir. Bu, böyük vəsait xərc tələb eləyən bir sahədir. Və belə də həm də, deyək ki, İngiltərədə mən başa düşdüyüm qədərlə qazonun keyfiyyətindən tutmuş, xidmətindən tutmuş, yəqin ki, o xidmətdən başqa orada müəyyən dərmanlar və hansısa ləvazimatlar var. İndi mən ekspert deyiləm, bu barədə ola bilər, tam dolğun məlumatım yoxdur. Amma bütün bunlar həm peşəkarlığın, həm maliyyənin, həm də ümumiyyətlə illərdə olan bir ənənənin nəticəsidir. Və tək mən İngiltərə deməzdim, məgər, deyək ki, Fransada mən çox nadir hallarda pis arena görmüşəm, deyək ki, qazon görmüşəm, daha dəqiq danışsaq. Və bu tip ölkələrdə, oyunlarını bir stadionda keçirir. Yəni, bir Barcelona'nın, bir Real'ın arenasını sən nə zamansa xatırlayırsan, bərbat durumda, şəxsən mən yox. Ola bilər, deyək, Fransanın özündə də, bəlkə İspaniyanın özündə də hansısa az büdcəli komanda bunun öhdəsindən gəlməyə bilər. Amma profesional komandalarda açıq, deyək, belə bir təcrübə yoxdur. Demək ki, daimi nəzarət lazımdır stadionu. Demək ki, biz də o nöqtəyə gəlib çatmalıyıq, amma yenə deyirəm, biz hərdən istəyirik, istək var. İstək məndə də var, sizdə də var, yəqin ki, tamaşaçılarda və elə həmin o klub rəsmilərində də var. Amma istəklərlə yanaşı biz asta-asta bir çox məsələlərdə, həmçində deyək, o qazonun saxlanması məsələsində o nöqtəyə gəlib çatmalıyıq. Yenə edirəm, ora çatmaq üçün maliyyə də lazımdır və bunu mən belə görəm, belə anladığım qədər ilə AFF artıq anlayıb, başa düşüb. Ona görə növbəti mövsümdən artıq bütün bu səlahiyyəti, onun maliyyətini, hər şeyini üzərlərinə götürəcəklər. Bizə keçək digər bir mövzu, yəni futbol mövzusunu davam elətdiririk. Söhbət İslam Həmrəli oyunlarından gedir. Hansında ki, artıq məlum olub İslam Həmrəli oyunlarında püşkyatma keçiriləcək aprelin 6-sında və bizim futbol üzrə milli komandamızın da rəqibləri məlum olacaq, kimlər düşəcək bizə. Yəni, xatırladım ki, yəni, Əlcəzair, Fələstin, Oman, Mərakeş, Kamerun, Türkiyə, Səudiyyə Ərəbistan var. Ümumilikdə Əlcəzair və ümumilikdə 8 komanda da Azərbaycan da daxil olmaqla. Burada xatırladım ki, 23 yaşadakı futbolçulardan ibarət milli komandamız bizi təmsil edəcək həmin turnirdə, amma 23 yaşdan yuxarı olan yalnız 3 futbolçuya imkan verilir, daha doğrusu, yəni çağrıla bilər həmin milli komandaya. Bir ara belə bir söhbət gəzirdi, yəni indi də elə söhbət gəzir ki, yəni Kamran Ağayev də ola bilər çağrılanlar arasında, bizim milli komandamız, əsas milli komandamızın qapçısı, hansı ki son günlər artıq şayələr dolaşır ki, o Sportinga və yaxud da Anderlecht-a keçə bilər, həmin klublarla danışıqlar aparır. Ümumiyyətlə, bax, sən sadaladığın milli komandaların heç biri demək olar mənə tanış deyil. Yəni, bu yaş qrupunda onları izləməmişəm, heç bir tanışdığım yoxdur. Sürpriz adlarına görə bəlkə Türkiyə
hər halda iddiasız olmaz, çünki Türkiyənin gənc yetənəkləri kifayət qədər çox olub həmişə və Kamerunun adı mənə bir qədər gür gəldi. Amma yenə deyirəm, tanımıram, bilmirəm, bəlkə elə bir yığma çıxar, elə bir sürpriz göstərək ki, bilmərik. Bizi təbii ki, ən çox öz millimiz maraqlandırır və 23 yaşa qədər olan futbolçulardan mənə elə gəlir ki, normal komanda toparlayıb ortaya çıxarmaq olar. 3 futbolçu var, mənə ümumiyyətlə tək Kamran deyil, ümumiyyətlə maraqlıdır ki, hansı 3 futbolçunu cəlb eləmək olar ki, el dilində desə, həm yola verməsin, yəni sözün bütün mənaları da dəstək olsun, həm də özü də maraqlı olsun ki, bu turnirdə çıxış eləsin. Kamrana gəlincə, ümumiyyətlə Kamranla bağlı məsələ bir qədər mənim üçün çox müəmmalıdır, çünki Boavistadan açıq deyək, belə gedişi onun aktivinə yox, pasivinə yazıldı. Yəni, kaş ki, belə getməzdi. Təklif var, yoxdur, bilmirəm. Amma ehtiyatda oturub, oyun təcrübəsi yoxdur. Məhz bu səbəbdən getdi. Yəni bilirsiniz, mövsümün gedişində komandadan ayrılmaq, mövsümün gedişində artıq bildirmək ki, komandadan gedəcəm. Yəni, eyni hal əslində Emin Mahmudovla bağlıdır. Emin Mahmudov da mənə elə gəlir ki, qalmayacaq orada. O gün çıxdı, oynadı bir 5-6 dəqiqə. Elə mən şəhirlirdim həmin maççı Riyavi ilə. Pis də təsir bağışlamadı. Amma normalda bir futbolçu qalmalıdır və gözləyib mövsümün sonunda qərarını verməlidir. Mən bu məsələni ötüb keçmək istəyirəm. Yəni Kamran Boavista söhbətlərini çox danışdıq. İndi nəticə çıxarmaq qoy Kamranın özünə qalsın. Bu turnirdə mənə elə gəlir ki, çıxış etməsi pis olmaz. Birincisi, bu onun üçün bir praktikadır. İkincisi, Kamran kimi bir qapçının çərçivədə olması həm də gənclərə bir inam hissi verəcək. Amma Kamrandan başqa digər 2 nəfər kim olsun? Bax, bu sual mənim üçün maraqlıdır. Bilmirəm, normalda düşünə bilərik ki, misal üçün müdafiəyə bir bədavini yerləşdirək. Heç olmasa müdafiə mərkəzində bir təcrübəli adam olsun. Bir nəfəri deyək hücum xəttində, misal üçün deyək Rauf Əliyev kimi futbolçunu cəlb eləyək. Amma mənə elə gəlir ki, burada məcburi şəkildə olmalı deyil. Məcburi danışmaq lazım deyil, çünki bir futbolçunun həvəssiz gedib oynaması onun xeyrindən çox ziyanına gətirib çıxaracaq komanda üçün. Ona görə burada bir növ kəşfiyyatı işə salmaq lazımdır. Üzdə olan futbolçulardan kimin marağında var, kim bir qədər özü bu təşəbbüsü göstərib oynamaq istəyir və məşqçi həmin futbolçunun adını demək lazımdır ki, bəlkə məşqçinin o mövqeydə gənc futbolçular arasında elə bir namizədi var ki, bugünkü gün üçün o komandada, o gənclərin arasında özünü daha yaxşı göstərə bilər. Bir növ burada individuallıq lazımdır. Ümumiyyətlə, mən o tərəfdarıyam ki, hər bir məsələdə, futbolda da həmçinin individuallıq çox önəmli bir məsələdir. Burada gərək həm o futbolçuların seçimində futbolçuların rəyi olsun, həm baş məşqçi qərar versin ki, o kimi görmək istəyir. Yəni, bütün bu məsələləri araşdırandan sonra, bəli, gəlir AFFA-nın rəhbərliyi, bilmirəm, baş katib səviyyəsində olmalıdır ya bir qədər aşağı, söhbət eləməlidirlər, danışmalıdırlar, bəlkə o məşqçilər komitəsinin rəhbəri Vaqif Sadıxov olar, bilmirəm, seçim onların özlərinin də, amma bu məsələdə lazımdır ki, söhbət eləsinlər, araşdırsınlar, kim gəlmək istəyir, məşqçi gəlmək istəyən futbolçunu görmək istəyirmi? Gəlsə, bu milliyə nə verə bilər? Və bütün bu reallıqların üzərindən 3 futbolçu seçsinlər və o 3 futbolçunun xeyrini görək. Hə, biz burada qalib olmalıyıqmı? Hələ ki, mən mətbuatda bununla bağlı dəqiq bir informasiya görməmişəm. Necə anlar olsun? Yəni, burada elə bir problem yoxdur. Əsas iştirak eləyib normal futbol ortaya qoymaqdır. Amma maraqlıdır, yəni Yaşar Vabzadə kimi çağıracaq? Bəlkə də belə bir yəni, milli komandamızda, əsas milli komandamızda oynayan futbolçu hansı ki, öz klubunda təcrübəsi kifayət qədər yoxdur. Yəni, daha çox oyun praktikası azlığından əziyyət çəkən futbolçu. Məsələn, biri Kamran Ağayev, ola bilər o biri Emin Mahmudov olsun. Yəni, bəlkə də belə oyunçulara şans vermək lazımdır. Yox, Emin Mahmudov ola bilməz mənə elə gəlir. Çünki Emin Mahmudov üçün hələ çempionat bitməyəcək may ayında. Biz burada yerli çempionatda çıxış eləyən futbolçulardan danışa bilərik. İndi Kamranla bağlı məsələ bir qədər fərqlidir. Kamran artıq mənə elə gəlir ki, ayrılır klubdan. Çünki heç 18-li də yox idi son maçda. Kamranı başa düşdük. Digər legionerləri bu oyuna cəlb eləməyə çətin məsələdir. Çünki onlar açıq deyək, klublarını qoyub gəlib burada oyunlarda iştirak eləməzlər. Bu real deyil. Hətta yerli klublarımızdan da yerli klublarımızdan bəli, mövsüm bitir. Artıq kimi dedin sən? Emin Mahmudovu qeyd elədim. Yəni, daha doğrusu, oyun praktikasından əziyyət çəkir. Yəni, bilirsən necə məsələdir? Misal üçün, mən istəyərdim ki, Rəşad Sadıxov deyim. Çünki Rəşadın bir adı bəsdir ki, uşaqlar özlərini daha inamlı hiss eləsinlər. Amma Rəşad onsuz da yüklənib bu mövsüm boyu. Həm Avroliqada oynayıb, zədələr, həm yaş falan, amili yəni, var, biraz zədələnə bilər. Və qabağda növbəti mövsüm başlayır. Səhv eləmirəmsə, müqaviləni uzatmaq barəsində bir məsələlər də, söhbətlər də var. Bilmirəm, rəsmən artırıblar ya yox. Amma oynasa, davam eləsə, qarşıda yenə Avrokuboklar var, yenə bir mövsüm var. Ona görə
inanmıram ki, Rəşadın indi ora gəlib oynaması istəyi olar. Bəlkə istəyi olsa, nə qədər indi bu mövsüm yorğunluğu onda özünü göstərir. Ona görə deyirəm, bir qədər gənc futbolçular arasında seçim eləmək lazımdır. Və misal üçün, deyə, Rauf Əliyev deyə bilər ki, mənə görə milliyə layiq futbolçudur və bunu hər turda bizə göstərir. Deyə bilər ki, gəlib oynamaq istəyirəm. Yəni, deyək ki, bir üç maç amma, olacaq. Amma bir şey də var. İndi, bizim redaktorumuz Kənan mənə xatırlatdı ki, bizim milli komandamız həmin müddətdə ki, bizim milli komanda İslamiyada da oynayacaq, bizim əsas milli komandamız xaricdə toplanış keçəcək. Ölkə xaricində. O zaman maraqlıdır. Yəni, Prasineçki kimi icazə verəcək qatılmağa bu oyunlar? Toplanış, birincisi, Rauf Əliyevin hələ milliyyət düşüb düşməməsi bir qədər böyük sualdır. Amma zədələr yəni imkan vermədi onu, yəni çağırılmasını. Yəni çağırılmadı indi son oyunda. Əslində zədələr deyəndə ki, mənə elə gəldi ki, formada deyildi bəlkə. Yox, yox. Mən razı deyiləm bu fikirlərdən. Prasineçkinin düşüncəsi ilə deyil. Yəqin ki, düşüncəsi. Niyə? Çünki mən son oyunları izləyəndə Interin Qarabağ üzərində bir qələbəsi var idi və mən son illər görməmişdim ki, kimsə Bədavi Hüseynovu belə rahat-rahat aldadıb keçir. Əla bir performans göstərmişdi Rauf Əliyev, amma növbəti oyunda Qəbələ ilə bir qədər zəif oynadı. Bu seçimlə bağlı idi. Nəzədə ilə bağlı deyil. Nə forma ilə bağlı deyildi, seçimlə də niyə bağlı idi? Çünki həmin mövqeydə seçimi böyük idi Prasineçkinin. Dəniz Yılmaz var idi, Ramil Şeyda var idi, hətta Rinat Dadaşovu qoşulacağını da deyirdilər. İndi gəldi, düzdür iştirak eləmədi maçda. Amma yəni, sözümü ona gətirirəm ki, əgər və mən yenə dedim, bütün bunlar individual yanaşma istəyir. Həm millinin baş məşqçisindən, yəqin ki, bu məsələdə Prasineçkinin məsləhəti önəmli rol oynayacaq. Yəni, bir futbolçunun və ya üç futbolçunun toplanışdan buraxmaq, icazə vermək bu elə bir ciddi problem deyil. Baxaq görək, nə qərar veriləcək sonda. Digər bir maraqlı mövzumuz isə xokkey ilə bağlıdır. Söhbət Milli Xokkey Liqasından gedir. Milli Xokkey Liqasının, məni NHL-ın Xokkeyçilər Birliyi. Belə bir qərar verib ki, 2017-2018-ci il mövsümünü dayandırmayacaq Koreyada keçirilən, Cənubi Koreyada keçiriləcək qış olimpiadasına görə. Deməli, belə çıxır ki, və onu, həmin o birliyin bu qərarını isə klublar, bir çox klublar, NHL-də çıxış eləyən bir çox klublar dəstəkləyiblər. Və dəstəkləmələrindən belə çıxır ki, deməli, əgər olimpiadada çıxış eləyəcək millilərin əsas üzvləri, hansılar ki, Milli Xokkey Liqasında oynayırlar, olimpiadaya getməyəcəklər, o zaman klublarla milli komandalar arasında bir problem yaşanacaq. Və Xokkeyçilər Birliyi də bunu nə ilə izah eləyir? Çünki bildiriblər ki, Beynəlxalq Olimpiya Komitəsinin komitəsi belə bir qərar verib ki, əgər 2018-ci ildə çıxış eləməsə, NHL yəni sezonu bitirməsə, mövsümü bitirməsə, yəni dayandırmasa, məhz olimpiadaya görə, o zaman hətta 2022-ci il qış olimpiadası da sual altında olacaq. Yəni, biz icazə verməyəcək onları oynamağa. Yəni, bunlar da bildiriblər ki, biz kompromisa gələ bilmədik, ona görə mövsümü dayandırmaq niyyətində deyilik. Fasilə vermək niyyətində deyilik mövsümü. Mən bu məsələ ilə bağlı özüm üçün bir araşdırma apardım və forumları qurtaladım, baxdım kim nə yazır, kim hansı fikirdədir. Müxtəlif fikirlərlə üzə gəldim. Mənə elə gəlir ki, biraz yaxşı hal olmadı. Ümumiyyətlə, mən araşdırdım, səhv eləmirəmsə, 1994-cü ildən sonra ilk dəfə belə bir hal yaranır ki, NHL futbolçularını, üzr istəyirəm, xokkeyçilərini buraxmaq istəmir. Müəyyən illərdə yaşanmışdı bu. Belə problem. Amma bax, mənim indi qabağımda belə bir məlumat var. Rusiya saytında indi baxıram. Yəni, ilk dəfə 1994-cü ildən. Yəni, belə bir məlumat. Təbii ki, o qədər Milli Xokkey Liqasını yaxından izləmirəm. Mən çalışıram ona görə bunun mahiyyətini danışım. Xırdalıqlarını yox. Xırdalıqlarını o qədər bələd deyiləm. Çünki futbolda da analoji problemlər futbolda yaşanır. Futbolda da aid eləmək olur. Afrika Millətlər Kubokunda. Dünya çempionatıdır. Messi iştirak eləmir. Məsələn, Neymar iştirak eləmir. Klub icazə verməyib. Adətən ən ciddi problemlər çıxır Afrika Millətlər Kubokunda. Niyə? Çünki bir turnir, misal üçün, Sadio Mane Liverpooldan getdi Afrika Millətlər Kubokuna. Həmin dönəm Liverpoolun enişinə təsadüf elədi və hamı deyirdi ki, Mane'nin itkisi bu problemləri gətirib çıxarıb. Belə problemlər var və adətən ən qabarıq şəkildə bu özünü göstərir Afrika Millətlər Kubokunda. Niyə? Çünki üzdə olan Afrikalılar toplum şəkildə gedirlər öz qitələrinə futbol oynamağa və faktiki olaraq bu da bir böyük itkidən hansısa bir Premier Liqa klubu üçün və ya digər aşağı dərəcəli bir klublar üçün. Belə bir problem var və belə bir hal bir də bizi qaytarır, deyək ki, 1972-ci ilə yadınızda da o vaxt Kanada oynamırdı, oynamaq istəmirdi olimpiadalarda. Sovetlərin rəhbəri Brejnevin təşəbbüsü ilə o vaxt super seriyalar keçirildi və həmin maçlar dünyada ən böyük maraqlı deyə hadisəyə çevrilmişdi. Amma bugün artıq başqa reallıqlardır, bugün başqa dönəmlərdir və könül istər ki, bugün bütün güclü, iddialı xokkeyçilər gəlsinlər, həmin bu olimpiadada iştirak eləsinlər. Burada bir çıxış yolu göstərən mən forumda şəxs gördüm.
Əslində bu reallıqdır, belə bir şey mümkündür, amma eləyərlərmi, eləməzlərmi? O bildirir ki, klub sahibləri 3 həftəlik icazə verə bilərlər ayrı-ayrı xokkeyçilərə, milli komandalarına yollansınlar və müntəzəm çempionat beləlik dayanmayacaq, yəni hər şey öz axarı ilə gedər. Amma klub sahibləri belə güzəşdə gedərlərmi? Mən elə gəlir ki, yox, alınmayacaq. Məncə, maraqsız olar bu xokkeyçilərsiz bu olimpiyada. Bu məsələnin ətrafında bilmirəm hansı rıçaqlar var, necə təsir eləmək olar NXL-a, amma bu xokkeyçiləri şəxsən mən görmək istəyərdim olimpiyadada. Baxaq görək, sonrası nə olacaq? Bəlkə də qərarlarını dəyişdirdilər. Bizdə isə deməli, mətbuatda üzə çıxan mövzu, dünən axşamdan etibarən müzakirə olunan mövzu, məhz Azalın vitse-prezidenti Vaqif Qasımovun verdiyi müsahibə sonrası oldu. Bizdə hətta bunun görüntüsü var, Apasport az saytına müsahibə verib və müsahibəsində bildirib ki, bizim deməli, çempionatda yenə də 8 komanda olsa, Avrokuboklara 3 klub gedəcək. Yəni, bunu bilərək mi deyib, yoxsa məlumatsız olduğu üçün? Yəni, bu kifayət qədər müzakirə mövzusuna çevrilib, məhz Vaqif Qasımovun bu müsahibəsi. Vaqif Qasımov illərdir Azərbaycan futbolundadır və təcrübəsi mənə elə gəlir ki, kifayət qədərdir. İndi araşdırma apardıq öz aramızda, əmkarlarımızla da söhbət elədik. Hamı bildirir ki, belə bir şey yoxdur. Əslində, o suala məncə ən dolğun cavabı lisensiyalaşma şöbəsinin rəhbəri İlçin bəy cavab verə bilərdi, mənə elə gəlir AFA-nın tərkibində. Hətta mətbuat üçün bir mövzudur, bir yemdir, məncə maraqlansınlar, soruşsunlar, bir açıqlama alsınlar. Amma mənə indi xatırlayıram, bir neçə il əvvəl yenə bu məsələ gündəmə gəlmişdi ki, 8 komandalı çempionatda Avropaya yollanan 3 klub ola bilər. Belə bir məsələ var idi. Düzdür, bunu heç bir rəsmi bir qərar kimi tapmamışam. Və belə bir şey olsaydı, ən azı bu il görürük, yenə bizi 4 komanda təmsil eləməlidir. Bu məsələlər hardan qaynaqlanır? Bəlkə əvvəllər belə bir qayda olub, bəlkə əvvəllər nə vaxtsa ola bilər müzakirəyə çıxarılıb, amma qəbul olunmayıb, bu məqam var. Amma istənilən halda, bax, mən də haradasa Vaqif müəllimlə razıyam bu məsələdə niyə? Misal üçün, deyək, 16 komandalı çempionatdan 4 klub yollanır. Avrokuboklara, bir də var 8 komandalı çempionatdan. Bu, ümumiyyətlə, haradasa bir uyğunsuzluq kimi gəlir. Bunu AFA prezidenti Rövnə Qabulayev də bildirib və mənə elə gəlir ki, hər bir futbol azarkeşi də bunu istəyir. Mütləq şəkildə komandaların sayını artırmaq lazımdır. Mənə elə gəlir, amma süni şəkildə olmasın. Yəni, süni şəkildə olmasın, çünki hər hansı bir komandanın gəlib dırnaqarası sürünməsi prosesi gedəcəksə olmasın. Qoy 8 qalsın. Amma daha yaxşı olsun. Amma istənilən halda artıq oturub regionlarda futbolun inkişafı ilə bağlansa bir proqram qəbul olunmalıdır. Bunu deyirəm, həmişə də deyəcəm. Və bu proqram qəbul olunandan sonra biz artıq yeni klubların Premier Liqaya çıxması, orada sabit maliyyə və infrastruktur digər meyarlarda o sabitliyini, möhkəmliyini izləməliyik və bunun nəticəsində biz rəqabətə davamlı bir çempionat yaradıb, deyək 10-12, alınsa hətta 14 komandalı güclü bir çempionat yaratmalıyıq. Bu çıxış yolu budur, bir baxımlı, maraqlı mübarizə çempionatı olması üçün. Futbol mövzumuzu davam elətdirik və son olaraq bir mövzumuz var, onu müzakirə edəcəyik. Söhbət David Moyes-dən gedir, Sunderland-in baş məşqçisindən. Hansı ki, İngiltərə Premier Liqasında sonuncu yeri tutur. Və David Moyes Burnley ilə maçdan sonra BBC-nin xanım müxbiri David Moyes-ə yaxınlaşıb, daha doğrusu mətbuat konferansında ona belə bir sual verib ki, Burnley-nin prezidenti də buradaydı. Bu, o deməkdi ki, sizin Sunderland-ın prezidenti də buradaydı. Bu, o deməkdi ki, sizin Sunderland-dəki aqibətiniz artıq sual altına düşür. Yəni, gəlib komandanı izləməyə və Sunderland də outsider-dir. David Moyes çox əsəbləşib buna və bildirib ki, siz çox sərt sual verdiniz mənə. Bilmirəm, bu sualın sərtliyi nədən ibarətdir David Moyes üçün. Sərt sual verdiniz. Elə eləməyin ki, sizə sillə vurum. Yəni, belə təhdid dolu ifadələr xanıma ünvanlayıb, xanım müxbirə. Xanım müxbir düzdür, şikayətçi olmayıb bundan sonra. Amma David Moyes, daha doğrusu xanım müxbirin çalışdığı kampaniya, BBC-nin rəhbərliyi bununla bağlı şikayət eləyib və David Moyes də artıq bir müddət sonra həmin xanım müxbirə zəng eləyib, üzr istəyib. Xanım müxbir qəbul eləyib onun üzrünü. Şəxsən, bəlkə də mən qəbul eləməzdim, amma bu, yəni, jurnalistə qarşı bu cür təhdid ifadələri səsləndirmək, yəni, adi bir sualdır, yəni, orada bir təhqir edici bir şey yoxdur, sərt də bir şey yoxdur, sadəcə sual verilib bunu cavablandırmaq bu qədərmi çətindir? Ümumiyyətlə, mən bir şey deyim və bunun içindən özüm də keçmişəm, dəfələrlə belə hadisələrlə üzləşmişəm,
təhdid yox, amma başqa formada indi izah eləyəcəm. Jurnalist, klub rəsmisi, məşqçi, futbolçu münasibətləri bir qədər düzgün tənzimləmir və bu problem bizdə yox, ümumiyyətlə dünyada var. Ümumiyyətlə ondan başlayaq ki, pro kateqoriyası olan bir məşqçi, peşəkar heç vaxt belə addıma özünə icazə verməli deyil. Niyə? Çünki pro kateqoriyasında olan meyarlardan da biri odur ki, məşqçi həmişə soyuqqanlı olmalıdır, məşqçi jurnalistlərin arasında həmişə yaxşı eləməlidir. Bu onlara UEFA-nın tövsiyəsidir, bunu mən demirəm. Və bir növ yola verməlidir jurnalistləri, təmkinli olmalıdır. Amma dəfələrlə görürük ki, lap Azərbaycanda bizdə də olsun, lap görürsün, İngiltərədə də belə bir hadisə yaşanıb. Yenə qarşılıqlı hətta olur belə bir təhqirlər, qarşılıqlı olur belə təhdidlər, bir-birlərinə mübarizəyə çıxırlar. Hələ də biz buna öyrənməmişik, dünya buna öyrənməyib. Və Moes və ya bir qeyrisi özünü diqqətdə aparmalıdır jurnalistə qarşı, vətəndaşı qarşı. Ümumiyyətlə, ictimai bir adam, məşqçi ol, üzdə olan jurnalist ol, nə bilim, dövlət xadimi ol, sən hətta vətəndaşla danışarkən 100 dəfə ölçüb biçib sonra söz deməlisən. Niyə? Çünki sənin hər bir ifadən hadisədir. Və sən mətbuat konfransına gəlmirsən, orada nəyə gəlmirsən mətbuat konfransına? Sualları cavablandırmalı. Yenə deyirəm, özünü ələ almalıdır. Yəni, mən dəfələrlə bunu görmüşəm. Bizdə Azərbaycanda da jurnalistlərlə, deyək ki, məşqçilər arasında bir anlaşılmazlıqlar yaranır, bir-birinə atmacalar olur, ifadələr olur. Düzdür, hərdən açıq deyim, elə jurnalistlər olur ki, bir qədər onlar da öz üzərlərinə düşəni aşırlar, bir qədər aşırı böyük danışmağa başlayırlar və tənqidi təhqirə çevirirlər. Buna da ehtiyac yoxdur. Yəni, hər insan öz danışığına, əməlinə, hərəkətinə, ifadəsinə fikir versə, belə hallar yaşanmaz. Burada konkret götürsək, mən elə gəl ki, sual normaldır, cavab vermək lazımdır, təhqir yoxdur, heç təhdid yoxdur, heç tənqid də deməyək buna. Sadəcə bir, bilmirəm, bəlkə bizim dilə tərcümədə nəsə uyğunsuzluğu var, çünki mən ümumiyyətlə bu sualda əsəbləşmək üçün bir predmet görmürəm. Və əgər hər belə sualdan əsəbləşəcəksən, Moes, onda geçsin, evdə otursun, ümumiyyətlə məşqçilik eləmək. Sən əgər məşqçisənsə, ictimai adamsansa, səni 100 minli stadion belə pistə çıxmasını söhə edə bilər, təhqir eləyə edə bilər, ayrı-ayrılıqda hansı ifadələr də işləyəcəklər, forumlarda, sosial şəbəkədə tənqidlərlə üzləşəcəksən. Birinci şərt budur, əgər sən tənqidlərə davamlı, dözümlü insan deyilsənsə, vəzifə sənlik deyil, sən ictimai işi qəbul eləyə bilməzsən, bugün hər bir ölkədə ən başda duran deyək ki, ictimai adamdan, ən sıravi deyək məmura qədər, hamısında bir təzyiq var, bir təpki var, kimsə 100% mütləq narazılar da olacaq, ənənəçilər var, neynəsən həmişə narazı olacaqlar. Bunun variantı yoxdur, ona görə bir qədər əmin o təpkilərə insan sağlam yanaşmalıdır, qəbul eləməsən də şüuraltı olaraq, amma ən azı bir qədər o, rahatlıqla onu səbirlə qarşılayıb, sonra əgər həmin o deyək ki, tənqiddə real nəsə varsa nəticəvi çıxar, yoxdursa yolva davam elə. Mən bir şey deyim, ən çox böyük hacirin bir ifadəsi var idi, onu qısaca deyim. Böyük acı və hər dəfə sual verəndə deyirdi ki, sağımıza, solumuza baxmadan düz yolumuzu gedirik. İnsan elə olmalıdır, mütəxəssis elə olmalıdır. Bizim məşqçilərdə də var bu. Bəzən hətta azarkeşlərlə, stadionda azarkeşlərlə də polemikaya girirlər, oyun gedə-gedə. Bir neçə dəfə şahid olmuşam. Ümid edirik, belə hallar olmayacaq və ya azalacaq belə halları sayıb. Beləcə, CBC Sportda start proqramının sonuna yaxınlaşdıq. Sağ olun.